Birinci Vitse-Prezident Mehriban Əliyeva müharibə, əmək və silahlı qövvələr veteranları təşkilatının sədri, İkinci Dünya Müharibəsi veteranı Fatma Səttarovanın 100 illik yubileyi münasibətini təbrik edib. Birinci Vitse-Prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində bununla bağlı paylaşım edib. Paylaşımda Mehriban xanım ən xoş arzularını çatdırıb. Sizin parlaq şəxsiyyətiniz və həyat yolunuz heyranlıq doğurur. Biz sizi çox sevirik, sizlə fəxr edirik. Uca Tanrı sizə bundan sonra da tükənməz enerji, gümrahlıq və nikbinlik dolu neçə-neçə illər bəxş etsin. Bu əlamətdar gündə sizə və doğmalarınıza möhkəm can sağlığı, nurlu xoş günlər və səadət arzulayıram deyə birinci vitse-prezident Mehriban Əliyeva paylaşımda qeyd edib.